Gəncə şəhər prokurorluğundan noyabrın 10-u saat 21 radələrində şəhərin Nizami rayonu Üzeyir Hacıbəyli küçəsində yerləşən evlərin birində 1982-ci il təvəllüdlü Hüsniyə Quliyevanın xəsarət alması barədə məlumat daxil olub. Aparılan ilkin araşdırmalarla zərər çəkmişin əri 1965-ci il təvəllüdlü Səttar Cəlilovun şəxsi münasibətlər zəminində aralarında yaranan mübahisə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək Hüsniyə Quliyevanı qəsdən öldürməyə cəhd etməsinə, daha sonra özünün ürək nahiyəsinə bıçaq xəsarəti yetirərək intihar etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda cinayət işi başlanıb, hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir. İşin yoldaşım dedi ki, səhv etməyin. Hə. Dedi, bu işin əhvalı havalı ki, böyle olur. Dedim, boşanıram. Bunu dedim, demiş gün çənəmlərdən durdum, qız vurdum. Xıldım geri. Aranızda mübahisə olmuş da birlər? Ayrılır onda, mən dedim, yerdə qalıram. Siz birlikdə yaşamırdınız da? Xəstə deyə getmişdim, ona yemin pişirmeyim. Dünən getmişdiniz? Bugünlər işdən çıxandı. Kızım evdəydi, kızımı aldı, nə yolladı qonşuya. Nə üstə düşdü mübahisə? Dedi, niyə mən danışdırmısan, niyə yerində yatmışsan, niyə dedim istəyirəm. Basayət adına xəstəxananın reumatoloji şöbəsinə Quliyeva Hüsniyə adlı xəstə daxil olmuşdur. 1982-ci il təvəllüdlü. Daxil olarkən ümumi halı kənar ağır. Xəstənin deməli müvafiq yardımlar olunmuş, beynin KT müayinəsi aparılmış. KT müayinə zamanı sol alan təpə gicgən nahiyədə hematomlar, hər iki göz almasının tamlığı və forması pozulmuş. İnokulyar və perioküler sahələrdə hava qabarcıqları izlənilir. Hal-hazırda xəstəyə bütün deməli müayinə və yardımlar aparılmış. Müvafiq travmatoloqun, okulistin baxışı keçirilmişdir. Daxil olarkən ümumi halı kənar ağır, travmatik şok 3-4 dərəcə, hal-hazırda şokdan çıxmış, vəziyyəti ağır stabil olaraq qalır.